Düzün deyim, bir müəllimim var idi, İranlı idi və danışmışdı öz ölkədən haqqı. Və elə bərbat şeylər danışmışdı ki, şokka qalmışdıq da. Ona görə Azərbaycanla münasibətləri bilmirəm, amma sadəcə İrandan belə yaxşı şeylər eşitməmişdim. Hər zaman bizi arxadan vurdular. Ona görə də biz o milləti heç vaxt dəstəkləmirik. İran-Azərbaycan ilişkiləri son dönemlərdə kötüyə gitti. Azərbaycan bizim qardaş ölkəmiz. Onlara yapılan davranışları kınıyorum. Son dönemlerde sosyal medyada da karşımıza çıkıyor. Orada yapılan öğrencilere karşı, vatandaşlara karşı yapılan tutuklamalar, büyükelçiliğe yapılan saldırıları kınıyoruz.